Musa rayonunun Həsənqala kəndində canavarlar təsərrüfata hücum edib. Kənd sakini Şöhrət Nemətovun tövləsinə soxulan yırtıcılar 11 qoyunu parçalayıb. Bundan başqa canavarlar digər kənd sakini Cavanşir Zeynalovun da birbaş qoyununu parçalayıb. 5 yaşı belə rahatlar da. Görünüm ki, o qoyunların səsi gəlir. Məliyən. Qaçıb tez gəldim ki, bura ki, baxam. Gələndə gördüm ki, qoyunlar hamısı canavar boğub. Birini aparıb. 11 başdan birini aparıb, onun yaralı, 4 ölüb, 6-sı yaralıdır. Üzərdə bu zaburu, hündür zaburdan. Özüm ben üzümdə heç yerdə işləmirəm. Heç yerdə işləmirəm. Ancaq bu təsərrüfatla məşğul idim. Şöhrət Nemətov bildirib ki, hadisə gecə saat 3-4 radələrində baş verib. Canavarlar hasardan aşaraq həyətyanı sahədəki tövləyə soxulub. Saat 5 radələrində düşdüm həyətə. Nəsə ses eşitdim də, düşdüm, baxdım qoyunlarımı ki, keçiblər bağa. Yenə şübhələndim, girdim həyətə ki, qoyunlardan birini canavar parçalayıb. Düşməyimi səsini eşitib, qaçıb. Hündür zaburdan 2 metrli məsafədən çıxıb həyətə girib, parçalayıb da qoyunlarımı. 2 ay əvvəl də kənddə canavarların təsərrüfata hücumu qeydə alınıb. Faktla bağlı Qusar rayon baytarlıq idarəsinə və yerli icra qurumlarına məlumat verilib. Səhər-səhər. Saat 9-da Xusar rayon Həsənqala kənd sakinləri gələrək idarəyə məlumat verilmişdir ki, biz kənddə vəhşi heyvanlar tərəfindən hücuma məruz qalıblar. Onlar da xırda burunlu heyvanlara qarşı hücum etmişlər. Məlumata əsasən gəlib yerində baxış keçirən vaxtı gördük ki, həqiqətən kənd sakininə məxsus 5 baş heyvan ölü vəziyyətdə, 5 baş yaralı vəziyyətdədir, 1 baş da. Hal-hazırda gəlmişik ki, yerində baxış keçirib, buranı parçalamış yerdə, ölü yerlərdə dezinfeksiya işləri aparaq, sonra onu aparıb, bastırılıb yerdə dezinfeksiya işləri aparaq. Emin Kərimov, Cabir Məmmədov, Səs TV, Qusar.